narahatsızlığa xeyirlisiniz. Avtosferlə Bakı Şəhər Yol Polisinin birgə layihəsi olan qaydalar hamı üçün də xoş gördük sizi. Xoş gördük. Necəsiz? Yollarla avtomobil aranız necədir? Yollarla belə pis. Amma avtomobillə də avtomobil bütün gün bizim qulluğumuza dayanan bir texnikadır. Ona görə yaxşı dayaram. Maşına çalışıram ki, həmişə qulluq edim, məni yolda saxlamasın. Amma təbii ki, yola çıxanda bütün günü əsəb, stres. Bizim işimiz də əslində əsəb stresdir. Çünki yay vaxtıdır, çəkilişlərimiz istilərdə gedir bu dəqiqə. Bütün işlər çətindir, yəni bizim işlə daha çox çətindir. Yollarda da bilirsiniz də vəziyyətdir. Nədir sizi narahat edən? Yollardan narahat edən çox şeylər var əslində. Bəzi sürücülərin biraz çox agresiv olmaları, sonra biraz tələskənlik, piyada keçidində bircə saniyə, yəni belə ayağı tormuza basmağa, bəlkə də bir yerə tələsmirlər, sadəcə ona tənbəllik edirlər, mənə elə gəlir. Çünki bütün sürücülə eyni vaxtda hamı bir yerə tələsə bilməz də. Biz onun fikirləşməliyik ki, biz evdən çıxandan sonra bizim ailələrimiz də ola bilər də, onlar da harasa çıxırlar, dükana çıxırlar, bazı yerə çıxırlar. Yəni, qəfildən onlar da yolu keçəndə biz və yaxud da bizim kimi sürücü tələsib yol verməsə, bizim də ailə üzvlərimiz yəni, onun qurbanı ola bilirlər. Biz onun fikirləşməliyik. Piyada keçidində ayaq tormuza getməlidir və dayanmalı. Park məsələləri. Yəni, sürücülər elə bir ki, bir-birinin qəsdinə dayanırlar. Yer 5 nəfərliydi, gəl görsən ki, 3 nəfər burası orada saxlayıb, 4-cü adam ora girəmək. Halbuki səliqəli saxlasalar, ora 5 dənə maşın rahat şəkildə otur bilər. Bəs xətt çəkilib ki, əziz sürücü, gəl sən burada üzv park elə saxla. Amma biz görsünüz ki, xətti tam ortada saxlayırıq. Nə bilmi, 2 maşının yerini 1 maşın zəbd edir. Sadəcə tənbəlliyi biraz arxaya, qabağa verməyə əşşib elədir. Yol var, gedir xanıma icazə istəyirəm ki, bir sağa keçim, mən düzgün görürüm ki, heç bir halda nə mənim işıqlarımı fikir verir, nə əl hərəkət edirəm, ona fikir verir ki, bir dənə yol verin. Dün mən axır sağa ilə, sol ilə keçirəm, amma mən özüm də qaydanı pozuram məcburi şəraitdə. Görürüm ki, xanım da oturub sadəcə yola baxır və heç kimi də vezinə almır. Elə də var. Bu danışmaqla bizdə bitməz. Sən hər bir tərəfi maşınlardır. Kim harada istəyir, saxlayır. Məsələn, heç bir binanın qabağında, heç bir ticarət mərkəzinin qabağında heç kim səliqə ilə maşını park eləmir. Heç kim. İndi Bakı Nəqliyyat Agentliyi bu məsələyə əl atar. Məsələn, çox yerlərdə parklanmanı qadağan edir. Məsəl üçün 28 May küçəsində şəhərin bəzi mərkəzi yerlərində parklanmaları qadağan edir. Sürücülərdə də belə bir sual durur. Yaxşı, biz avtomobili harada saxlayaq? O məsələn, açığı mənim özümü də narahat edir. Məsələn, elə yerlər var ki, doğrudan doğru qadağa işarələri qoyublar. Və sual da verəndə deyir ki, get filan yerdə yer altı qaraj var ki, orada saxlı, bu yaxınlarda yoxdur. Məsələn, düzdür. Cəman adamlar üçün o qədər da problem olmur, amma tutalım bir ailə uşaqla harasa gəlmişsən, arxada kaleska var, mənə filan var, bəs mükəmən, biraz çətin olur. O adamlarda problem yaranır ki, görmədə dalaşanlar görmüşəm ki, neyini mən gedim oradan bura, o maşında 5-3 ver, necə gətirim filan edeyim. Bir şey olmaz. Bir sizə indi buraya qədər saxlayın kimi də gəlirlər, şəkilini çəkirlər və cərmə. Mən adicə bu yaxınlarda Elmlər Akademiyası tərəfdə sadəcə bir yolda bir dostumu gördüm, qırağa çəkib, təbii ki, park elədim, düşdüm, onunla görüşdüm, sonra oturdum maşına, getdim. Gedən kimi SMS radardan mesaj yadı ki, təbii ki, sizi yuxarıdan, yuxarıdan çəkdilər. Bilirsiniz də, qanunla icazə yoxdur. Onlar əslində gəlib əlində planşetlə çəkməlidir. O radarların sizi çəkəcək. O çəkə bilmir. Yox, icazə yoxdur. Bəs o qanunda yoxsa onları kim quraşdırır? 2 gün bundan öncə mən
təzə bulvara getmişdim. Eyni maşınlar oradan kuruluyorlar və o düz yolda, bir damcı yolda orada öz məharətlərini göstərirlər. Həm maşının motorunu, həm səsini eşitmək istəyirlər, həm özlərini göstərmək istəyirlər. Bilmirəm. Amma vallahi billahi bunlar fikirləşmirlər ki, orada elə bir qazla gəlib keçirdilər ki, mən hətta gördüm bir ailə idi, maşının yolun bu biri tərəfdən saxlamışlar. Yolu keçirdilər. 2 dənə, 3 dənə uşaq idi, ata idi, ana idi. Onlar yolun ortasında olanda o kurğun başından dönən bir maşın gəldi. Bilmirəm, onun motorun gücünü yoxluyurdu, yoxsa quruş itirdən səsi yoxluyurdu. Onlar pərəm-pərəm oldular. Uşaq ata ilə bir qırağa, ana bir uşaqla bir qırağa o maşın keçdi ortadan. Yəni, o maşının sürücüsü ölənə qədər vicdan əzabı yaşamayacaq, o bir dənə ailəni məhv eləsin. Uşağı öldürəcək, atanı öldürəcək, ananı öldürəcək. Yəni o sürətdən bəlkə bir 200-lə keçdilər ha belə. Sürücülərin dalıca o qədər elə, yəni belə söyüşlər, belə yaxşı yerdən söyüşlər söylər ki, yəni valla utanıram. Onlar yəni nə mənası var onu eləmək? Sürücülərimizə də, cavan sürücülərimizə demək istəyirəm ki, mənim əzizlərim, özünüz də bədbəxt eləyəcəksiniz, kimisi də bədbəxt eləyəcəksiniz. Bu həyat hər kəsə bir dəfə verilir. Bunu normal yaşama, əgər Allah yetiribsə, sən bu maşını almışsansa, bunu qədrin bil, öz canıbında qədrin bil. Normal sür, normal da yaşa. Bir anda yaradılacaq problem hər şeyi alt üst edə bilər, hər şeyi məhv edər, yəni sizin həyatınızı da məhv edər. Ən azından 10 ilinizi, 5 ilinizi, 15 ilinizi gedib türmədə keçirməkdənsə, bu həyatdan zövq alın, normal da yaşayın. Siz də cavan olmuşsunuz misal üçün. Hər cavan o sərf edir deyə bir şey də yoxdur. Yox, mən vallahi cavan olmuşam. Mən 17-də sürmüşəm, 16-da olub. Böyük motorlu maşını, indi də böyük motorlu maşını sürürəm. Heç vaxt o hərəkətlər eləməmişəm. Yəni Allahım şahidi, heç vaxt nə mə uğursuna çəkməkdir, nə bilim o belə qərbə-qərbə şeylər eləyirlər də bunu. Niyə baba 07-lər ki var, düzdür 07-lər, 06-lar artıq onlar moddan düşüblər indi. Daha bu qabağın zadını belə qaldırır, mən retki görürəm. Amma indi Niva-lar moda düşüb. Bir var ki, ona elə belə daha indi cavan uşaqdır, 18-20 yaşında. İndi alıb, atası qoyub altına, indi özü alıb, bilməyəm də, indi qabağın qaldırıb, indi bir dəfə polis tutur, bir dəfə nəsə söz-söhbət olur, indi uşaqdır, indi bilməyib. Amma arada mən elə insanlar görürəm ki, vallahi deyirəm, açıq deyirəm ki, hətta dövlət qulluqçularından da görürsən onun içindən. Hətta polis də görmək olur onun içində o elə nivalarda. Yəni, hansısa bir işin gücün sahibi olan bir adamı görürsən nivaysa, deyir ki, abi, dən varım, deyir ki, nə bilim, rəncura görsürəm, bentrizi biləndə niva, ölürəm də onu qaldırıram, qabağın görürəm. Sözü mən başa düşəmirəm. Yəni, o maşını sürən, sən bundan qabağın qaldırmaqla nə ləzzət alırsan, valla mənə çatmır. Ola bilər ki, mənə indi sözümü düzgün yerə yozmazlar, deyərək ki, sən nə bilirsən ki, onun ləzzəti nədir? Valla, deyirəm, elə ləzzət bilirsə nədir? Komfortlu maşında oturub, bu ayın istisində kondisioneri də qatlayırsan, komfortlu hər şey, rahat gəzirsən, şəhərin içində 50-dirsə 50, 60-dirsə 60, 70-dirsə 70. O, ən gözəli odur. Mən əgər qabağımı görmürəmsə, kimisə vurub bədbəxt edəcəmsə, o komfortdur, o ümumiyyətlə iş deyil. Sürücülər artıq yolda başlayıblar agresiv olmağa. Məsələn, mən birdən dönmək istəyirəm, balacam, belə bir şey eləsəm, o gələcək sənə əli ilə, nə var, nə olur? Qardaş, dönmək istəyirdim, burası bayaqdan icazə istəyirəm, verən olmadı, indi gördüm, yavaşı çıxırdım da. Gəlməsən, mən gəlləm. Ya sən ona cavab verməksin, deyəsən ki, özü qoyasın, sən də onu kimi tərbiyyəsizliyə deyəsən ki, yaxşı elədin, o da deyəcək belə filan, düşürsün yolla bağlanır, başınız dalaşmağa. Məzbursan, deyəsən ki, yaxşı qardaş, buyur əzim, buyur kesin. Belə nüanslarda, məsəl ki, pəncərəsini indirib sizə qışqırmaq istəyəndə tanınmış müşfiq olduğunuzu görürüm. Çox, çox gəlib, hətta arxamıza düşüb gəlib, mən fikir edirəm ki, sürmüşəm belə, görürəm ki, dalda mən işıqları yandıra-yandıra gəlir ki, gəlib böyrümə, qardaş deyə, mənim necə, sağ baxımda, mənim çıxmışsın mənim üstümə zad beləsəm,
Aa, deyirəm, ay qardaş, üzürü sahi falan ben. Ha, öpürəm sizi. Ha, bu şey niye vermeyin? Niye seriali gelmiyoruz? Hepsi unutuldu, her şey geçti bilmə. Sonda sürücülərimizə anca məsləhətim odur ki, mənim əzizlərim, çalışın, səbirli olun. Ancaq deyəcəyim bir şey var. Səbir, səbir, səbir. Bakı sığorta. Yarımçıq yox, tam sığorta.